7 möcüzədən biri olan Misir piramidaları tarixə sirli qalsa da, Neftçi TV-nin piramidasında futbolçularımızla bağlı heç bir sir olmayacaq. Yəni biz də bundan fəxr edirik. Ondan sonra biraz formamı bərpa eləmək biraz mənim üçün çətin oldu. Ağımda olmağından deyil, axı gələk bir yaxşı təklif gəlsin ki, ondan sonra mən düşünüm, qərar verim. İlk buraxılışımızda qonaq yarım müdafiəçimiz Namiq Ələsgərovdur. Demənəm, demənəm, laf yaxın dostumdur. Yəni belə münasibətimiz var. Bütün necə ki, bütün futbolçularla yəni Azərbaycanda hamımız bir-birimizi tanıyırıq, hamımızın bir-birimizdən münasibəti. Bir dəfə vurmuşam, o da yoldaşlıq oyununda vurmuşam. Belə rəsmi oyunda qolum yoxdur. İnşallah yaxın zamanlarda olar. Gələndə biraz komandaya uyğunlaşmamışdılar. Artıq onlar da komandaya tam uyğunlaşırlar. Futbolçumuz haqqında maraqlı detalları öyrənmək istəyirsinizsə, noyabrın 17-si saat 15:00-da diqqətiniz Neftçi TV-də olsun.